Arvat arvadı, arvat da pircivanı kesti. Tamam, hezir çekin. Kim çekin lan sen? Ben anamı çekin. Ben seni telgir ya. Kim telgir? Arık tehtir kanım. İcra hakimiyyətinin nümayəndəsi. Sosial şəbəkələrdə yayılan məlumata görə Neftçala rayon Memarlıq və Tikinti Şöbəsinin böyük məsləhətçisi Əhmədova Fəridə Fəzail qızı vətəndaşa məxsus həyət yayan sahəyə girərək vətəndaşa məxsus olan torpaq sahəsini söktürmək istəyir. İddia olunur ki, torpaq sahəsinin sahibi onu sakitləşdirmək üçün yaxınlaşan zaman yaşlı ahıl qadına Fəridə xanım əl qaldıraraq onu qolundan itələyib. Hadisədən sonra yaşlı qadının halı pisləşib və əraziyə təcili tibbi yardım çatılıb. Yaşlı qadına yardım göstərilib. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Həmin sözü gedən görüntüləri sizlərə təqdim edirik. Arvat arvadı, arvat da pircivanı kesildi. Tamam, hezir çekin. Kim çekin lan sen? Ben anamı çekin. Ben seni təlgir, ha? İcra hakimiyyətinin nümayəndəsi. Bizim icrada işləyən qardaş hanım. Fəridə xanım. Xanım da bir dur ona. Pandemiya dövründə belə idarə edir. Özü çıxdı getdi. Arvadı da belə tələdi. Zamanı gidincə eləyiblər. Qoymurlar yaşasınlar. Sizə görə yoləmir. Yan qalxma, sizə görə. Sizə görəmirəm. Bu fəssədir. Xalqa görə eləyir o. Xalqın vətəndaşı var burada. Yox, şu bulağı sıçır. Samet Bey ezberledi. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.